Vətənimiz Azərbaycanı addım-addım gəzib, onun soyuq daşlarında, sərdabələrində, torpağında, havasında, suyunda, bir sözlə, bütün varlığında gizlənmiş tarixini görüntüləyən Azərbaycan sirləri bu dəfə yolunu yer kürəsinin ən böyük gölündən, Avrasiya materikinin iki böyük hissəsinin sərhədində, geniş materik çərçivəsində yerləşən Zümrüd sulu, Qızıl qumlu Xəzər dənizindən saldı. Xəzərin yerləşdiyi bu yer bir Tetis okeanı deyilən bir okeanla örtülmüşdür. 70 milyon il bundan əvvəl təqribən bu okean çəkilməyə başlamış və bunun yerində Sarmat dənizi deyilən bir dəniz yaranmağa başlamışdır. Və bilirsiniz ki, yerin inkişaf tarixi davam edir, getdikcə sular çəkilməyə başlayır və nəhayət mən gəlib çıxıram 4-cü dövrə, yəni yerin inkişaf tarixinin, geoloji inkişaf tarixinin nisbətən cavan dövrü, bu təqribən 500 min illik yaşı olan bir dövrdə, hansı ki sizlə biz həmin bu dövrdə yaşayırıq. Bax, bu dövrdə Xəzərin inkişaf tarixi əsasən onun çox parlaq şəkildə özünü büruzə verən transgressiya və regressiyası ilə ifadə olunur. Uzun illər öncə Abşeron rəssamlıq məktəbinin görkəmli nümayəndəsi və sonuncu nəhəngi Mir Cavad həmişə yuxularında Abşeron yarımadasının uzanaraq Xəzərin o biri üzünə, Türkmənistana qədər çatdığını görərmiş. Həm də rəssamın yuxusuna Orta Asiya tərəf irəliyən nəhəng dəvə karvanları girərmiş. Ona görə də Mir Cavad həmişə nə vaxtsa Azərbaycandan Türkmənistana qədər birbaşa quru yolu olduğuna, Bakının bu iki türk yurdunu birləşdirən körpünün üstündə dayandığına inanırdı. Rəssamın bu yuxusu sonradan Xəzər dənizinin əsrlər öncəki tarixinə aid onlarca müəmmalı sirlərin üstünə işıq saldı. Sularında minilliklərin sirrini gizlədən Mavi Xəzər. Xəzərdə batmış şəhərlərin qalıqlarını tapmaq olarmı? Nəhəng göl tarixdə adını yazmış hansı məşhurların döyüşünə şahidlik eləyib? Əminliklə deyə bilərik ki, Xəzərə qısa zaman kəsində səyahət eləmək niyyətində olanlar üçün bu sualların cavabı çox maraqlı olacaq. İlk öncə qeyd eləyək ki, Xəzər dənizi ən böyük qapalı su tutarıdır. Onun dünyanın başqa iri su hövzələri ilə bilavəsitə əlaqəsi olmadığına görə göl də adlandırırlar. Bu baxımdan Xəzər dünyada ən böyük göldür. Böyüklüyünə və bəzi fiziki coğrafi əlamətlərinə görə isə Xəzər həm də dənizdir. O, Avropa və Asiya sərhədində yerləşən Rusiya Federasiyası, Qazaxıstan, Türkmənistan, İran və Azərbaycan dövlətlərinin ərazisi ilə əhatə olunub. Bu hövzə özünün gözəlliyi, seyirkarlığı və sirli aləmi ilə hələ çox qədimdən məşhur səyahətçilərin, alimlərin, bəzi dövlət xadimlərinin diqqət mərkəzində olub. Bugün nəhəng su gölünü görəndə ilk düşündüyümüz sual budur. Xəzər necə yaranıb? Mütəxəssislərin fikrincə, Mezozoy erasının başlanğıcında 30 min il davam edən Trias dövrü ərəfəsində yer kürəsinin böyük sahəsini quru təşkil etmiş, sonralar həmin quru hissələri su basdığına görə dəniz əmələ gəlmişdir. Elmi ədəbiyyatda Tetis adlandırılan bu dənizin bir tərəfi İspaniya, o bir tərəfi isə Zond adalarına dək gedib çatırmış. Lakin Mezozoy erasının sonunda, yəni 70 milyon il davam edən Təbaşir dövründə cil, qum və əhəngdaşı çöküntülərinin uzun tarixi dövr ərzində toplanaraq suyun səthinə çıxması quru əmələ gəlmə prosesinə güclüyü təkan vermişdir. Proses bu mərhələ ilə dayanmayıb davam etmiş, nəticədə Xəzər dənizi Qara dəniz hövzəsindən tədricən ayrılmışdır. Amma tarixin müxtəlif dövrlərində Xəzərin sahəsi bəzən böyümüş, bəzən isə kiçilmişdir. Tədqiqatçılar bu hövzənin İrandan Kuybşev şəhərinədək geniş əraziyə malik Ağcaqıl dənizi də adlandırmışlar. Müasir Xəzərin formalaşması, müxtəlif mərhələlər keçməsinə baxmayaraq, milyon il bundan qabaq iqlimin kəskin dəyişməsi onun ərazisinin dövrü olaraq dəyişməsinə təsir göstərmişdir. Xəzər dənizi həm unikaldır, həm də relikdir. Unikallığı birinci növbədə onun demək bitki aləmi, heyvanat aləmində özünü göstərir. Məsələ, konkret olaraq Xəzər dənizi nəhrəsini misal göstərmək olar, Xəzər dənizi su itkisini misal göstərmək olar, hansı ki, dünya okean bədənizlərinin heç birində
bunu müşahidə eləmirsiniz, ancaq Xəzər dənizində müşahidə olunur və bunu fərqləndirib bir unikallığa gətirib çıxardır. Bəs relikliyi nədir? Relikliyi bilirsiniz ki, birinci növbədə qədimliyi anlayışı mənə qədərdir. Demək, yer öz inkişafı tarixində bir neçə mərhələlərdən keçmiş və bu mərhələlərin çoxsunun özü itmişdir. Ancaq bunların bəzi yerlərdə izləri qalmışdır. Onlardan biri Xəzər ətrafında Hirkan deyilən bir ərazidə, Hirkan meşəsi eşitmiş olarsınız, demək meşənin qalmasıdır. Bu, üçüncü dövrün qalınlığıdır. Üçüncü dövr isə təqribən bir 70 milyon, 100 milyon il bundan əvvəl olan bitkilərin qalığıdır. Yəni, bu artıq bir onun relikliyinə sübut edən bir amillərdir. Antik dövrün Xəzər dənizini öyrənməklə məşğul olmuş alim, səyyahlarının fərziyyələri əsasında demək olar ki, özünün çox əsrlik tarixi ərzində Xəzərin çoxlu adaları olmuşdur. Bəzi mənbələrdə bu adaların sayı 40-a, bəzilərində isə 100-ə dək göstərilir. Həmin adalar adətən onun sahilində məskunlaşmış əhalinin, böyük tayfa birliklərinin adlarına görə ya da sahil yanı zolaqda yerləşən şəhər, vilayət, ölkələrin adlarına görə verilirdi. Bu baxımdan Xəzərin Hirkan, Abeskun, Xəzər, Xvalınsk, Kaspi, Pontik, Kimmerik, Sarmat, Xorasan, Tabasaran, Mazandaran, Göy, Ağdəniz, Rus, Bakı, Dərbənd və digər bu kimi adları bununla bağlı olmuşdur. Bu adlar içərisində isə yalnız Xəzər və Kaspi tarixi və coğrafi hüquq qazanaraq indiyə qədər qalıb. Xəzər dənizi haqqında ən qədim məlumatlara Assuriya giqablarının üzərindəki yazılarda rast gəlinir və o, Cənub dənizi adlandırılır. Yunan tarix və coğrafiyaçısı Hekate Miletski eramızdan əvvəl 6-cı əsrdə bu dənizi Kaspi və Hirkan kimi adlandırırdı. Sonradan məlum oldu ki, birinci etnonim o zaman dənizin cənub-qərb sahillərində müasir Azərbaycanın ərazisində yaşamış Kaspi xalqının adı ilə əlaqədardır. İkinci ad dənizin cənub-şərq küncündə yerləşmiş Hirkan ölkəsindən, farsça canavarlar ölkəsindən yaranıb. Hər iki ad eramızdan əvvəl 5-ci əsrdə Herodot tərəfindən istifadə edilmişdir. Akademik Qasım Gülün qənaətinə görə Xəzər daha çox onun ətrafında yaşayan Xəzər xalqının adından götürülübdü. Yəni o zaman Xəzər xalqı yaşayırdı və o indi müəyyən onun o necə deyirlər, balaca bir kütləsi qalıbdı, o Əfqanistan arasında yaşayır. Bəziləri bir qədər də o Mərkəzi Asiya ölkələrində yaşayır, lakin bütövlükdə vaxtı ilə Xəzəri bir Xəzəri dövləti var idi. O çox böyük bir dövlət sayılırdı. O Xəzərin qərb sahilində yerləşirdi. Bəs Xəzərin dəniz olduğunu iddia edənlər kimdir? 5-ci əsrdə yaşamış qədim Yunan tarixçiləri Xəzəri qapalı hesab edirdilər. Lakin Herodotun dövründə Qırmızı, Ərəbistan və bu kimi bir neçə dənizlərin okeanla əlaqəsi aşkar edildi. Görünür tarixçi Herodot da bir dəniz haqqında olan baxışın mexanik olaraq başqasına tətbiq edilməsinə qarşı çıxıb. Ona görə də Xəzərin heç bir dənizlə əlaqəsi olmadığını göstərib. Xəzərə göl xarakteri eramızdan əvvəl 5-ci, 4-cü əsrlərdə daha çox verilirdi. Eyni zamanda əks nəzəriyyələr də mövcud idi. Eramızdan əvvəl 2-ci əsrdə yaşamış Ptolemey də bir mənalı olaraq Herodotun fikrini təsdiq edib. Sərkərdə Makedoniyalı İskəndərin qoşunları Sırdərya ətrafında olduğu zaman onun silahdaşları belə hesab edirmişlər ki, Sırdərya Xəzər dənizinə, Don çayı isə Azova tökülür. Xəzər və Azov dənizi bir-birlərinə qovuşurlar. Hətta böyük mütəfəkkir Aristotel də Xəzərin qapalı hövzə olması fikrini müdafiə edirdi. Lakin onun Xəzərin Qara dənizlə yeraltı əlaqəsinin olması fikrini nəyin əsasında söylədiyini deyə bilmərik. Eramızdan əvvəl 4-cü əsrdə yaşamış Flavi Arrianın məlumatına əsasən, hətta Makedoniyalı İskəndər Xəzərin şimal və şərq okeanları ilə əlaqəsinin olması haqqında olan mübahisələrə son qoymaq məqsədi ilə əvvəlcə sərkərdə Patrokla bu məsələni araşdırmağa tapşırıb. Lakin İskəndərin ölümü bu məsələni 40 il geri saldı. Düz 40 ildən sonra Xəzər ilk və mükəmməl şəkildə araşdıran tapıldı. Həmin şəxsin kimliyini indi siz də biləcəksiniz. İlk Xəzər dənizinə cəsarət eləyib, onu başdan başa, yəni onun cənubundan ta şimalına qədər və oradan da Baltika dənizi ilə
Avropaya çıxan ilk Azərbaycanlı Oruç bəy Qəzvinli olmuşdur. Rus sənamələrində Oruç bəyin bu qəhrəmancasına Xəzər dənizini cənubdan şimala üzməsi az öz əksini tapmışdır. Amma mənə elə gəlir ki, Xəzərin demək fətir yerdim mən, ram olunmasında bu ilk addımlardan biridir. Ümumiyyətlə, Xəzərin tarixi haqqında qədim dövrdə daha çox Yunan müəllifləri, ilk orta əsrlərdə isə Yunanların fikirləri ilə tanış olmuş Ərəb müəllifləri, sonrakı əsrlərdə isə Fars, Türk, Avropa və Rus səyyahları məlumat vermişlər. 10-cu əsrdə yaşamış Məsudi, Xəzərdə üzən Rus gəmiləri, Bakıda çıxarılan neft haqqında məlumat verib. Eramızın 900-cü illərində Ərəb müəllifləri İstəxiri və İdrisi yazırlar. Xəzər dənizi yer üzündəki heç bir başqa dənizlə birləşmir. Əgər bir adam bu dənizin başına dolansa, yenə əvvəlki yerinə gəlib çıxar. Onun qarşısını həmin dənizə tökülən çaylardan başqa heç bir maniyə kəsməz. Bu dənizin suyu şordur. Onda qabarma və çəkilmələr olmur. Xəzər haqda deyilənlərin tam əksini yazanlar və sübut eləməyə cəhd eləyənlər də var. Ümumiyyətlə isə Xəzərin suyu duzlu olduğundan dənizin bütün xassələrinə malikdir. Dənizin ümumi sahəsi 370 min kvadrat kilometr təşkil edir və o yer kürəsində olan bütün göllərin 18%-dir. Bu sahənin Böyük Britaniyanın ərazisi və ya Amerika Birləşmiş Ştatlarının 5 böyük göllərinin sahəsi ilə müqayisə eləmək olar. Xəzərə 130-dan çox çay tökülür. Onların ümumi su həcmi 79 min kubmetr təşkil edir. Bunlardan dənizə ən çox su gətirəni Volqa çayıdır. Azərbaycanın sahil boyu xəttinin uzunluğu 825 kilometr olub, Xəzər dənizinin mərkəzi və canıb hissəsinin üzərinə düşür. 1025 metr dərinliyi olan Lənkəran çalası dənizin canıb hissəsində yerləşir. Təxminən 150 metr dərinliyində qərarlaşan Abşeron silsiləsi isə dənizi iki mərkəz və canıb hissələrini ayırır. Tarixən Xəzər dənizi dəniz olub. Yəni tarixən vaxtı ilə, yəni ola bilsin ki, bu milyon illər ya min illər bundan əvvəl, hər halda onun dəqiq tarixini göstərmək çətindir. Xəzərlə Qara dəniz arasında üzvü əlaqə olub və bu üzvü əlaqə Manıç boğazı deyilən bir üzvü əlaqə idi. Təbii ki, biz bilirik ki, təbii, dünya okeanının təbii əlaqəsi olan su hövzəsinə dəniz deyilir. Lakin sonradan bilirsiniz ki, Qafqaz sıra dağları yarandı vulkanik formada və o boğaz qurudu və təbii ki, Xəzər Qaradənizdən aralı düşdü. Yalnız 20-ci əsrin ortalarında o zaman Sovet dövləti Volqadon kanalını işə salmağa nail oldu. Yəni, əsasən gəmiçilik üçün Volqadon kanalı istifadə olunur. Lakin bu məsələ hələ də aydınlıq gətirə bilmir bizim bu məsələyə, Xəzərin dəniz ya göl olması məsələsinə. Xəzərin göl olmasının tərəfdarları bugün daha çoxdur. Vaxtı ilə mərhum mütəfəkkir alimimiz, coğrafşünas Qasım Gül, akademik Qasım Gül Xəzərin göl olmasını sübuta yetirmişdi və mən də o versiyanı üstün tutaraq Xəzərin göl olması məsələsini elmi cəhətdən və bu hüquqi cəhətdən təsbit et və sübut eləməyə çalışmışam. Makedoniyalı İskəndərin ölümündən sonra Xəzərin araşdırılması onun varislərindən olan Silavik Nikatura həvalə olunur. O, eramızdan əvvəl 285-280-ci illərdə Hirkan hakimi Patrokla əmr etdi ki, bütün sahil boyu səfər etsin. Məqsəd Xəzərin xarakterini öyrənmək idi. Yəni o, başqa dənizlərlə birləşirmi? Birləşirsə, hansı dənizlə birləşir? Patrokl dövrünün savadlı dövlət xadimi və alimi idi. Lakin o, səfər nəticəsində yazdığı əsərdə çox ədəbi bir nəticəyə gəlib. Hədiqatçılar yazırlar ki, uzun-uzad araşdırmalardan sonra Patrokl Xəzərin şimalda Şimal okeanı ilə birləşdiyi qənaətində olub. Alim Yelinski bunları təhlil edərək yazır ki, Patrokl Xəzərin yalnız Abşeron yarımadasındakı olan hissəsindək üzmüş, qalan ərazini Şimal dənizi hesab etmişdir. Beləliklə, bir neçə əsr ərzində qədim adamların Xəzərə okean körfəzi hesab eləməyinə baxmayaraq, eramızdan əvvəl 2-ci əsrdə Ptolemey köhnə və yeni məlumatlar əsasında Xəzərin qapalı hövzə olmasını tam əminliklə söyləmişdir. Sonrakı əsrlərdə də bu hövzəni okean körfəzi hesab eləyən alimlər olub. Bir məqamı yadda saxlamaq lazımdır ki, Xəzərin göl, yəni qapalı hövzə olması həqiqəti
2000 ildən artıq mübahisədən sonra təsdiq edilmişdir. Xəzəri qara, Baltik və başqa dənizlərlə yanaşı qoymaq olmaz. Tarixi mənbələrdən belə məlum olur ki, bu hövzənin adı 15-ci əsrdən artıq müntəzəm olaraq Xəzər adlanmış, ilk xəritəsi isə 1616-1617-ci illərdə çəkilmişdir. Xəzərin daha ətraflı tədqiqi 18-ci əsrdə 1-ci Pyotrun göstərişi ilə Ruslar tərəfindən aparılmış, hətta 1717-ci ildə onun yeni xəritəsi çəkilmişdir. 1-ci Pyotrun göstərişi ilə Veskovit Çerkaskanın təşkil elədiyi ekspedisiya Xəzərin şərq sahillərində olmuş, məlumatlar toplamışdır. Bu, demək, 500 min illik geoloji dövrdə Xəzər dənizinin səviyyəsinin transgresiyası, regresiyasının amplitudası, yəni qalxıb düşməsi təqribən 150 metr olmuşdur. Yəni, belə də bir bənzətmə də deyə bilərəm. Həmin bu dövrdə elə müddətlər olub ki, məsələn, Yevlax şəhərinə qədər, bu təzə cavan dövrdə, su ilə dolu olmuşdur, bilirsinizmi? Bu dənizin indiyə qədər dolğun həllini tapmamış sirlərindən biri də onun səviyyəsinin vaxtaşırı qalxıb enməsidir. Bu fenomenin müşahidəsi 19-cu əsrin əvvəllərindən başlandığından dənizin qalxıb enmə dövrü və onun səbəbləri haqqında indiyə qədər vahid bir fikir yoxdur. Eyni zamanda coğrafiyaşünasların, tarixçi və etnoqrafların apardığı araşdırmalar göstərir ki, Xəzərin səviyyəsinin qalxıb enməsi tarix boyu onunla həmsərhəd olan geniş ərazilərdə iqlim dəyişmələrinin, burada məskunlaşan insanların, xalqların, cəmiyyətlərin həyat və fəaliyyətlərinə dərin, bir çox hallarda isə həll edici təsir göstərib. Qədim xəritələri nəzərdən keçirsək, Xəzər dənizinin suyunun səviyyəsi müxtəlif dövrlərdə müxtəlif cür təsvir edilib. Hətta belə bir fərziyyənin olduğu məlumdur ki, bizim eradan əvvəl 2-ci minilliyin ortalarında Xəzər dənizində suyun səviyyəsi o qədər yüksək idi ki, Kür Araz ovalığı suyun altında qalırmış. Xəzərdə suyun səviyyəsi 1000 il sonra, yəni təqribən antik dövrlərdə kəskin aşağı düşmüşdür. Fərz eləmək olar ki, Xəzər dənizinin suyunun səviyyəsi təqribən hər neçə yüz ildən bir təbii qanuna uyğun ardıcıllığa görə, yəni qanuna uyğun həndəsi silsiliyə görə qalxıb edir. Tədqiqatçılar yazırlar ki, son 3600 il ərzində Xəzər dənizinin səviyyəsi hər 400-500 il aralıqlarla silsilə təşkil eləyərək artıb azalır. Yəni bu qalxıb enmə davamlı silsilə təşkil edir. Bütövlükdə son 30 ildə Xəzər dənizinin səviyyəsi 3 metrədək artıb və regional iqlimin dəyişməsinə əsaslanan proqnozlara görə 2020-ci ilə qədər dənizdə suyun həddi 70-80 sm artacaq. Sonrakı 10 ildə də artım davam eləyəcək və indiki səviyyədən 1 metr yüksəyə qalxacaq. Arxeoloji tədqiqatlar və Xəzər çöküntülərinin dəqiq yaşı əsasında ayrı-ayrı əsrlərdə Xəzərin səviyyəsi bərpa olunur və tarixi zamanda dənizin səviyyə dəyişilməsində 500 illik dövr aşkara çıxır. Xəzər dənizinin dünya okean səviyyəsinə görə artıb azalma qrafikindən də göründüyü kimi, əhalinin sahil boyu məskunlaşması məhz dəniz suyunun artıb azalması ilə bilavəsdə əlaqədar olub. Deməli, dəniz çəkildiyi zaman bu ərazidə insanlar məskunlaşmış, əsrlər sonra suyun səviyyəsi qalxdığı zaman məskunlaşmış ərazi su altında qalmışdır. Sualtı arxeoloji ekspedisiyanın Xəzərdə sahil boyu aşkar elədiyi Bəndovan 1, Bəndovan 2, Amburanburnu, Gürcan kimi hal-hazırda su altında qalmış orta əsr yaşayış yerləri buna misaldır. Arxeoloqlar belə hesab edirlər ki, yeni aşkar olunmuş maddi mədəniyyət nümunələrinə istinadən demək olar ki, Bakı buxtasında Bayıl qəsri ilə sahil arasında sualtı arxeoloji qazıntılar aparılarsa, vaxtilə mövcud olmuş yeraltı şəhərlər və antik dövrü haqda zəngin arxeoloji material aşkar eləmək olar.
deyirlər ki, Aralıq dənizində Atlantida var, böyük bir nə bilim, aləm dünya qalıb su altında, Xəzər dənizində belə bir şey yoxdur. Amma bəyək, mən sizə fikir verdim, sizə dedim ki, Xəzərin inkişaf tarixi onun transgresi ilə regresiyası ilə əlaqədardır. Yəni, konkret bir misal, Şabran şəhəri, bilmirəm, gelib görmüşsünüz buranın xarabalıqlarını, orada böyük bir şəhər qalıb suyun altında. Yəni, səviyyə qalxdıqsa, su basıqı qalıb onun altında. Yaxın uzağa niyə gedirsiniz? Demək, Əbdürrəşid Bakuvi, Azərbaycan səyahətçisi, 14-cü əsrdə yazır ki, həmin bu Quz qalasının sularının yarısı Xəzər dənizinin içərisində idi, bilirsinizmi? Yəni, əgər səviyyə hər dəfə belə qalxıb düşübsə də, təbiidir ki, müəyyən qurğular, müəyyən tikintilər suyun altında qalmışdır. Xəzərin Azərbaycana aid hissəsində çoxlu ada mövcuddur. Onların bir hissəsi palçıq vulkanlarının püskürməsi nəticəsində yaranmışdır. Ümumiyyətlə, Azərbaycan palçıq vulkanlarının sayına və müxtəlifliyinə görə dünyada birinci yerdə durur. Bu vulkanların 100-dən çoxu Xəzər dənizində, 400-ə qədəri isə onun yaxınlığındakı ərazilərdədir. Xəzər dənizinin daha bir özəlliyi, sözgədən dənizdə mineral, üzvi və rekreativ tərkib hissələri olan nadir ekosistemin mövcud olmağıdır. Qədim və mürəkkəb geoloji proseslər nəticəsində dəniz çox tez bir zamanda təcrid olunmuş hövziyə çevrilmişdir. Bununla dənizin çox nadir relikt və endemik xassəli flora və faunası qorunub saxlanılmışdır. Burada 111 növ balıq mövcuddur. Xəzər dünyada yeganə su hövzəsidir ki, burada sənaye məqsədləri ilə istifadə olunan 5 cür nərə növü yaşayır. Onlar hələ planetdə dinozavrlar yaşayanda, yəni 200 milyon il bundan əvvəl də mövcud idilər. Hazırda nərə balıqlarının dünya ehtiyatının 90% Xəzər dənizindədir. Mən elə Azərbaycan misalını göstərə bilərəm ki, Azərbaycanda regionlar var ki, o regionların ərzaq məhsulu qismi, mən deyərim ki, 70-80%-ni elə Xəzər dənizinin sərvətləri təşkil edir. Xəzər dənizi sahilində Azərbaycan əhalisinin 40% yaşayır. Deməli, 40% əhalinin 60-70% rasionuna daxil olan qida məhsulu balıqdırsa, təbii ki, bu çox ciddi məsələdir, çox ciddi rəqəmdir, yəni iqtisadi mənada. Xəzər dənizi tarix boyu Avropa və Asiyanı böyük ipək yolunun karvan yolları ilə birləşdirirdi. Bu dəniz həmişə nəhəng regionda önəmli geosiyasi və iqtisadi əhəmiyyət daşıyıb. Burada vikinglər, arilər, xəzərlər, farslar, monqol və yunanlar, ərəb və türklər, italyanlar, ingilislər və ispanlar bütün xalq və tayfaların səyyah və tacirləri olmuşdur. 1375-ci ildə katalan dilində hazırlanmış atlasda göstərilir ki, 14-cü əsrin ikinci yarısında Bakının iqtisadi və siyasi rolunun artması ilə əlaqədar olaraq Xəzər dənizi bəzən Bakı dənizi də adlandırılırdı. Həmin dövrlərdə dəniz nəqliyyatına daha çox önəm verilir və Xəzər dənizi Bakını liman şəhərciyinə çevirmişdi. Bakıda indiyə dək qalan 14-cü əsrdə tikilmiş Buxara karvansarası, Qız qalası yaxınlığında olan 15-ci, 16-cı əsrlərdə təməli qoyulmuş Multanı karvansarası şərq ölkələri ilə geniş ticarət əlaqələrinin mövcudluğundan xəbər verir. Hələ 19-cu əsrin 40-cı illərində Xəzərdə buxar gəmiləri işlədiyi və bura dünyanın əksər ölkələrindən ticarətçilərin axın etdiyi haqda səyyahların gündəliklərində tez-tez məlumatlara rast gəlinir. Başından Həştərxana, Orta Asiya və Xəzərin cənub sahillərinə dəniz nəqliyyatı vasitəsilə mallar daşınırdı. Xəzər əhəmiyyətli nəqliyyat yolu olmaqla yanaşı, həm də qiymətli təbii yataqlara malikdir. Dənizin əsas sərvəti neft və qazdır. Bu nəhəng su ehtiyatının alt qatları böyük həcmdə hidrokarbon ehtiyatlara malikdir. Bugün Xəzər dənizi dünyada enerji təhlükəsizliyində əsas rol oynayan regionlardan biridir. Aparılan tədqiqatlar göstərir ki, Xəzər dünyada böyük neft anbarıdır. Hazırda Azərbaycanda hasil olunan neftin 67%-i, qazın isə 95%-i Xəzərdən çıxarılır. Xəzərdəki neft haqqında tarixə belə bir fakt məlum olmuşdur ki, eramızdan əvvəl 331-ci ildə Makedoniyalı İskəndər İranı mühasir yalarkən qurduğu çadırı Xəzər sahilində yaşayan sakinlərin gətirdikləri gül qabın içərisində yanan neftlə işıqlandırmışdır.
suları qədər uçsuz-bucaqsız tarixi olan Xəzər haqda onun özü kimi bitib tükənmədən çox danışmaq olar. Milyonlara işıq verən Xəzər hər gün Bakının qucağında hər səhərini günəşin işıqları ilə açır. Sabah yeni bir səhər açılacaq. Xəzər yenə bitib tükənməyən sirli keçmişini bugününü ləpələri ilə, küləkləri ilə, dalğaları ilə titrədəcək. Havasında, torpağında, daşında, Xəzərin misalında suyunda sir dolu keçmişini yaşadan Azərbaycanın hələ minlərlə açılmamış sirləri, vərəqlənməmiş keçmişi var. Vətənimizin keçmişini işıqlandıran Azərbaycan sirləri yenə də sirli Azərbaycanımızın yeni bir məkanına üz tutacaq.